Salam, hər vaxtınız xeyirli olsun, hörmətli kanal izləciləri. Masazırda Dəyənəzəyə yaxın 569 nömrəli marşurda yaxın e, belə bir iki otaqlı həyət evi satışa çıxıbdır. Ev tam sənədlidir, torpağın da evin də, yəni sənədi var, çıxarış mülkiyyətdir. Bir maşınlıq həyəti var. Dörd bir tərəfi qoşa daşla tikilibdir. Bax, bura yoludur, yolu asfaltdır və burdan da bir 100 metrə təxminən, 100 metrədən də az olar ki, məsafədə Avtobus dayanacağıdır. Bu evin üst görünüşünü göstərirəm və bu evin arxa tərəfində göstərirəm ki, pəncərləri göründüyü kimi açıqlıqdır. Yəni evin qarşısında, yəni pəncərlərin qarşısında yəni ev tikilməyibdi. Açıqlıqdır bu qonşuya gedən yoldur. Ev dörd bir tərəfi qoşa daşla tikili göründüyü kimi pəncərlər də hər biri dəmir barmaqlıqlar vurulubdur. İndi isə həyətə daxil olaraq həyətə daxil olduqda, yəni bax göründüyü kimi bu evin üst görünüşü bir daha həyətdən bir maşın rahatlıqla yerləşir. Ev yaşayış evidir yəni göründüyü kimi dəmır barmaqlıqlar vurulubdur, kössülüdür, fundament qarkaz betonludur və dörd bir tərəfi qoşa daşla tikilib, bir daha qeyd edim. E, ehtiyat su çəni qoyulubdur. E, kombi sistemi var, e, yəni kombi aparatda var, o da qalacaqdır. E, sadəcə olaraq evdə yaşayış yoxdur deyənə aparatı hərəkətə qoşmayıblar. Evə onu qeyd etdim ki, sahibi tərəfindən satılır bir maşın rahatlıqlı göründüyü kimi həyətinə yerləşir. İndi isə evə daxil oluq. Evə daxil olduqda bax bir göründüyü kimi otaqların qapıları hər biri dəhlizə açılır. Sağ tərəfdə belə bir mətbəxi yerləşir ki, mətbəxdə artıq mətbəx mebelləri yığılıbdır. Döşəməsi metalaxdır, istilik sistemidir. Evin qiymətində, yəni əşyalı və əşyasız satılması var ki, yəni bunlarda da artıq fərq eləyir. Bura zall otağıdır onu otaq kimi tanıdığımız. Qiymətdə dilən fərq ondadır ki, 37.000 manata ev sahibi evi boşaldıb verir. Yəni boş vəziyyətdə verir. Divar kağızları göründüyü kimi bax belə gözəl divar kağızları vurulubdur. Ev tam təmirli vəziyyətdədir. Deməli 37.000-ə boş vəziyyətdə verir evi, lakin 47.000-ə isə məhz əşyalar, yəni əşyalar qalmaq şərti ilə. Əsabı binanın daxı bura çığa gəlmək olar. Pəncərələr göründüyü kimi qarşısı kəsilməyibdi, açıqdır hər tərəfdən. Evə gün işığı düşür. Bir daha mətbəxi sizə təqdim edim. Göründüyü kimi mətbəx hər biri yenis e, quraşdırılmışdır. Heç biri istifadə olunmayıb. Əşyaların hər biri yenidir. Və hamam otağı. Metro kaflik, tam bütün aksessuarlar yığılıbdır. Hamam otağında döşəməsi istilik sistemidir. Sənəd qaydasında da qeyd etdiyim kimi çıxarış mülkiyyətdir. Notarial kontrolunda aldı satığa gediləcəkdir. Evin də torpağında sənəd var. Qiymətdə isə 37 minə ev boş vəziyyətdə verilir. 47 minə isə əşyalı. Bu ev haqqında əlavə məlumat almaq isteyenlər bizimlə əlaqə saxlayıb aşağıda göstərilən nömrələrə zəng edib daha ətraflı məlumat əldə edə bilərlər. Hər kimə ular sağ olax yerini versin.